Füzuli rayonunda möhtəşəm bayraq yürüyüşü keçirilib. Böyükdən kiçiyə hər kəs yürüyüşə qoşulub. Təhsil və Müdafiə Nazirlikləri Füzuli rayonunun Horadiz şəhərində 9 noyabr Azərbaycan Respublikasının dövlət bayrağı günü münasibəti ilə bayraq yürüyüşü keçirib. Yürüyüşün keçirilməsinin əsas məqsəd milli atributlarımızın təbliği, gənclər arasında vətənpərvərlik hissinin və milli mənəvi dəyərlərin aşılanmasıdır. Horadiz şəhərində yerləşən Heydər Əliyev adına parkdan başlayan yürüyüş bayraq meydanına qədər davam edib. Yağışlı hava olmasına baxmayaraq, hər kəs bu yürüyüşdə sevinç və qürur hissi ilə iştirak edib. Hərbi maşınların və hərbiçi orkestrlərin müşahidə ilə olan yürüyüş daha maraqlı qarşılanıb. Yürüyüşdə iştirak edən Təhsil Nazirinin müavini Firudin Qurbanov tədbiri açaraq hər bir Azərbaycanlının qürur yeri olan dövlət bayrağının tarixindən danışıb. Daha sonra əskərlər döyüş hazırlığı səviyyəsini nümayiş etdiriblər. Şagirdlər tərəfindən bayrağımız haqqında mahnılar ifa olunub. Çoxsaylı iştirakçının qatıldığı yürüyüşün sonunda xatirə şəkili çəkilib. Yürüyüşdən sonra Təhsil Nazirinin müavini Firudin Qurbanov Füzuli rayonu 3 nömrəli Horadiz şəhər tam orta məktəbinin şagird və müəllim kollektivi ilə görüşüb şagirdlərə hədiyyələr təqdim olunub. Cəbir Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Füzuli. Bir ancaq faktı sizə göstərmək istəyərdim. 30 oktyabrda dünya